Qırmızı qor irşənəyi xəstəliyi bir digər adı sistemik lupus eritematosus, bir də sadəcə olaraq lupus xəstəliyi tanımlanan bir xəstəlikdir. Qırmızı qor irşənəyi xəstəliyi immun sistemin öz orqanlarını tanımaması ilə nəticələnən və bunun nəticəsində öz orqanlarına xəsarət yetirməsi ilə baş verən bir xəstəlikdir. Bu xəstəlik nəticəsində ağciyərlər, ürək, böyrəklər, dəri, oynaqlar, əzələlər və bütün sistem tutula bilər. Bunun nəticəsində xəstənin geri dönüşü olmayan çox çeşitli fəsadlarla özünü göstərən ağırlaşmaları büruzə verə bilər. Qırmızı qor irşənəyi xəstəliyi ilk növbədə özünü dəri tutulumu ilə göstərə bilər. Dəri tutulumu dedikdə el arasında məşhur olan üzdə kəpənək şəklində olan bir qızartıdır. Bu qızartı günəşə çıxdıqda artıb, köpəşiyən, qızaran, qaşınan və diskomfort şəraiti verən bir səpkidir. Bu səpki uşaqlıq yaşından ta doğurganlıq çağına qədər olan xanımlarda özünü daha çox biruzə göstərə bilir. İkinci bir digər əlamətlərindən biri saç tökülməsidir. Lupus xəstəliyində alopesi dediyimiz saçın ön və yanlardan daha bəlirgin olmaq üzərə saçın tökülməsi ilə özünü göstərir. Bir digər tutulum böyrəklərin tutulması nəticəsində olur. Böyrəklər tutulan zaman sidikdə protein dediyimiz zülal izinə rastlanması görülür. Zülal izinə rastlanan sidikdə mütləq həkimlər 24 saatlıq sidikdə zülal miqdarına baxılmalıdır. Sistemik lupus eritematosusun ən ciddi və ağır fəsadlarından biri məsələ böyrək tutulumudur. Ürəkdə mayenin artması, ağciyərlərdə mayelərin olması və s. bu xəstəliyi daha da ağırlaşdırıb və sistem halında böyük bir orqanların tutulması nəticəsində ağırlaşdıra bilir. Qırmızı qor irşənəyi elə gəlir ki, yanıma gələn xəstələrdə də anlaşılır ki, o xəstələr ailə həyatı qurmamalıdır, o xəstələrin ümumiyyətcə müalicəsi yoxdur. Xeyr, bu belə deyil. Müasir təbabətdə qırmızı qor irşənəyi çox yaxşı kontrol altına alınan və bu xəstəliklər uşaq dünyaya gətirə bilən xəstələrdir. Bu xəstəliyin ən önəmli faktoru xəstəliyin ərkən diaqnozunun qoyulması və buna uyğun müalicə taktikasının seçilməsidir. Xəstəlik ömrü boyu onlarladır və dalğavari seyr edir. Xəstəliklər alovlanmalar və səngimələrlə özünü göstərə bilir. Dərman istifadəsi xəstənin ömrünün sonuna qədər aparılır. Sadəcə, xəstəliyin alovlanması ilə dərmanları artırılıb və ya azaldıla bilər. Bunun nəticəsində xəstələr uşaq dünyaya gətirə bilər, həyatında baş verə biləcək hər hansı bir diskomfortdan uzaqlaşa bilər, özünü xilas edə bilər. Böyrək tutulumu varsa xəstələrin, əgər müalicə zamanında alınmazlarsa, onların böyrək tutulumu dializdə qədər gətirib çıxara bilir o xəstələri. Müasir müalicə usulları həblər halında özünü göstərir, lakin bir digər müasir müalicə üsulu isə bioloji dərmanlardır. Lupus xəstəliyinin ən müasir təbabətdə müalicəsi bioloji dərman preparatları ilə aparılır. Bəzən o bioloji dərmanlara ehtiyac duyulur, bəzən isə həblərlə ömrünün sonuna qədər xəstənin xəstəliyi kontrol altında saxlanıla bilir.